Hamı yasalam, YouTube kanalıma hoş gelmişsiniz. Mən söz vermişdim ki, sizə ingilis dili dərsləri keçəcəm və söz verdiyim kimi bugündən etibarən videolar hazırlayacağım və paylaşacağım. İlk olaraq nədən danışacağıq? Təbii ki, əgər biz bir dili başlayırıqsa öyrənməyə, nədən başlamalıyıq? Əlifbadan. İngiliz əlifbası gördüyünüz kimi budur. Və bizim əlifbaya çox bənzəyir. Yəni, demək olar ki, heç bir fərq yoxdur. Bəzi hərflərə çıxmaq şərti ilə eyni əlifbadır. Sadəcə yeganə fərq ondadır ki, hər bir hərfin öz tələffüzü var və o tələffüzü mütləq və mütləq yadda saxlamaq lazımdır. Niyə lazımdır yadda saxlamaq, mən birazdan deyəcəm. Gəlin, başlayaq. A, B, C, D, E, F, G, H, I, J, K, L, M, N, O, P, Q, R, S, T, U, V, W, X, Y, Z. Bəzi insanlar bu hərfə Z deyir, bəziləri Z, hər iki düzgündür. Yəni, həm Z deyə bilərsiniz, həm Z deyə bilərsiniz. Ən çox Z Amerikada deyilir, Z isə İngiltərədir. Əvvəlcədən qeyd etdiyim kimi, hər bir hərfin adını yadda saxlamaq lazımdır. Niyə lazımdır? Çünki ingilislər və amerikanlar danışanda, məsələn, sizin adınızı istəyəndə, siz deyəcəksiniz ki, məsələn, mənim adım Aysel. Onlar sizdən soruşacaqlar ki, Aysel necə yazılır? Və siz deməlisiniz, A, Y, S, E, L. Yəni, A, Y, S, L, onlar da elə deyil. Onlar da mütləq deməz, A, Y, C, E, L. Ən çox bu hərflərin adları sizə lazım olacaq. Əgər siz operator və yaxud telefonla bağlı bir işdə işləyirsinizsə və daima hər hansısa məlumat verməlisiniz, kiminsə soyadını və yaxud ünvanını, siz həmişə bu hərflərin adlarını istifadə edəcəksiniz. Məsələn, harada yaşayırsınız Bakıda? Bakı necə yazılır? B-A-K-U. İngiliz hərfbəsi barədə bilməyiniz gərəkən məlumat bu qədərdir. Növbəti dərslərdə biz hər bir hərif necə tələffüz olunur, necə oxunulur sözlərdə bütün o qaydaları öyrənəcəyik. Bu videomu izlədiyiniz üçün təşəkkür edirəm. Görüşənədək.